Damla Neşriyatı, 3. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 92, sual 1. Bu sualımız şifrələr mövzusuna aiddir. Bizə 2 sütun təqdim olunmuşdur. Hərflər sütunu və ədədlər sütunu. Biz hərflərə uyğun ədədləri müəyyən etməli və bizdən tələb olunan D, E, F hərflərinin qarşılığı olan 3 ədədi tapmalıyıq. Bunun üçün ilk növbədə hərflər olan sütuna nəzər salaq. Birinci sütunumuzda 2 ədəd D hərfi mövcuddur. Biz sütunlar üzrə hərəkət etməliyik, yəni bu istiqamətdə hərəkət etməliyik. Birinci sütunda 2 ədəd D hərfi varsa, bu deməkdir ki, ədədlər olan sütunda da D hərfinin qarşılığı 2 eyni rəqəm olmalıdır. Görürük ki, ədədlər olan sütunda da 2 eyni rəqəm 2 rəqəmi təsvir olunmuşdur. Yəni, D hərfinin qarşılığı 2-dir. Daha sonra ikinci sütuna baxırıq. İkinci sütunda 3 ədəd E hərfi təsvir olunmuşdur və ədədlər olan sütunda da nəzər yetirsək, görərik ki, 3 ədəd 3 rəqəmi verilmişdir. Yəni, bu deməkdir ki, E hərfinin qarşılığı 3 rəqəmidir. Və bizim bir məhçul hərfimiz və bunun qarşılığı olan məhçul ədədimiz qaldı. Bu, F hərfidir. F hərfi yalnız 3-cü sütunda mövcuddur. Diqqətlə baxsaq, görərik ki, digər heç bir sütunda biz F hərfinə rast gəlmirik. Yəni, bu deməkdir ki, F hərfinin ifadə etdiyi ədəd elə bir ədəd olmalıdır ki, bu ədəd yalnız 3-cü sütunda mövcud olsun və başqa heç bir sütunda bu ədədə rast gəlinməsin. Bu ədəd 6 ədədidir. Yalnız 3-cü sütunda var və başqa heç bir sütunda yoxdur. Deməli, D, E, F hərflərinin qarşılığı 236 ədədidir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.